Mərkəzi sisteminin istiliklə təmin olunan evlərin istilik təchizatı kəsilməyəcək. Çünki Azəristilik təchizatının Azəriqaza yaranan borcunu dövlət ödəyəcək. Bu məqsədlə ilkin olaraq 12 milyon manat ayrılıb. Bir neçə ildir ki, iki qurum arasında borc qalmaqalı yaranır və bundan vətəndaş əziyyət çəkir. Üstəlik, borcun dövlət tərəfindən ödənilməsi büdcə üçün də ayrı bir yükdür. Problemin səbəbləri nələrdir və həll üçün nə lazımdır? Azəristilik təchizatı ilə Azəriqaz arasında yaranan borc qalmaqalına dövlət müdaxilə edib. Həmin borcun ödənməsini dövlət öz üzərinə götürüb. Azəriqazın şöbə rəisi Eldəniz Vəliyev bildirib ki, dövlət ilkin mərhələdə borcun 12 milyon manatının ödənməsini təmin edib. Bununla da iki dövlət qurumu arasında olan borc məsələsi bitmiş hesab olunur. Ancaq maraqlısı oldu ki, hər ilin bu vaxtlara Azəristilik təchizatın Azəriqaza külli miqdarda borcu olduğu üzə çıxır. İqtisadçı ekspert Rəşad Həsənov hesab edir ki, bu problemin kökündən həll edilməsi üçün kompleks tədbirlərə ehtiyac var. Bundan başqa Tarif Şurasının qəbul etdiyi qərarların Azəristilik təchizatın göstərdiyi xidmətlərin maya dəyərinə təsirləri ölçülməli və buna uyğun addımlar atılmalıdır. Bütün hallarda vətəndaşların əziyyət çəkməmələri üçün bu məsələ yay mövsümündə gündəmə gətirilməli və həlli prosesi həyata keçirilməlidir. Azəristilik təchizatın xidmət rəisi Rafiq Əliyev də borcunun yaranmasının səbəblərini açıqlayıb. Qeyd edək ki, əksər hallarda yığılan debitor borc dövlət tərəfindən ödənilir ki, vətəndaşlar bundan əziyyət çəkməsin. Bu isə büdcəyə ciddi yük deməkdir. Rafiq Əliyev bildirdi ki, borc sarıdan bütün qaranlıq məsələləri araşdırmaq üçün 3 qurumun iştirakı ilə işçi qrupu fəaliyyətə başlayıb və həmin məsələlər tam aydınlaşdırılacaq.